9-cu perqament. Xəyallarım dəyərsiz, planlarım boş, hədəflərim imkansızdır. Həyata keçirilmədikcə onların heç bir dəyəri yoxdur. Mən elə indici hərəkətə keçəcəyəm. Xəritə nə qədər böyük, dəqiq, təfərrüatlı olsa belə, sahibini orada göstərilənlərdən 1 metr daha uzağa aparmaq iqtidarında deyil. Belə xəritə yer üzərində yoxdur və olmuyor. Nə qədər ədalətli olmasından aslı oğlu olmayaraq Hansa cinayətin qarşısına ala biləcək qanun hələ ki heç bir perqamentdə həkk olunmamışdır. Qorxu belə cinayətin qarşısını almaqda acizdir. Əlimdə tutduğum dəri əlyazmada daxil heç bir perqament sizin əvəzinizə nə pul qazanmaq iqtidarındadır, nə də bir kəlməlik tərif yaratmaq gücündədir. Xərdəni, perqamenti, bu dəri parçasını, xəyallarımı, planlarımı, hədəflərimi canlı yaşayan gücə çevirəcək tək və yeganə vasitə əməldir. uğurumu qidalandıracaq yemək və su yalnız hərəkətdir, əməldir. mən ilə indici hərəkətə keçəcəyəm. mən uğursuzluğa düşər edən, lənk tərpənməyə tərpənməyə səbəb olan qorxudur. mən artıq cəsur insanların qəlbində özünə yer edən bu sirrə vaqif oldum. mən artıq bilirəm ki, qorxunu yemək üçün daim tərəddüdsüz hərəkət etməliyəm. O zaman qəlbi mi titrədən narahatlıqlar da keçəcək. Artıq bilirəm ki, qəzəbli aslanı soyuqqanlı qarışıqıya çevirən məhz hərəkətdir, əməldir. Mən elə indici hərəkətə keçəcəyəm. Bununla belə heç vaxt unutmayacam ki, atəş böcəyi yalnız qanad çaldıqda hərəkətdə olduğu zaman ətrafına işıq saçır. Mən atəş böcəyinə çevriləcəm. Hətta günəş şüaları altında belə ətrafa saçdığım iç iş işıq görünəcək koy başqaları qanadları ilə öyünən, ancaq yaşamaq üçün gülün şirəsinə möhtac olan kəpənəklər kimi olsunlar. Mən isə atəş göcəyi olacağam və mənim işığım dünyanı aydınladacaq. Mən elə indicə hərəkətə keçəcəm. Bu gün etməli olduğum işləri sabaha saxlamayacağam, çünki sabah olmayə bilər və mən bunun fərqindeyim. Etdiklərim xoşbəxtlik və ya uğur gətirməsə belə, mən hərəkət etməyə davam edəcəm iş görüb yanılmaq daha yaxşıdır. Məncə heç nə etmədən yerində saymaq. Ola bilsin ki, gördüyüm mişlər xoşbəxtliyə səbəb olmasın. Ancaq atdım, atmasam tənəklərdəki bütün üzümlərin çürüyüb gedəcəyini bilirəm. Mən elə indici hərəkətə keçəcəm. Mən elə indici hərəkətə keçəcəm. Mən elə indici hərəkətə keçəcəm. Bundan belə Mən bu cümləni hər saat, hər gün nəfəs almaq, göz qırpmaq kimi instinktiv vərdişə çevrilənə qədər təkrar-təkrar səsləndirəcəm. Bu sözlər zehnimə həkk olunduqdan sonra uğur qazanmaq üçün lazım olan hər bir addımı ata biləcəm. Elə indici hərəkətə başlayacağam. Bu sözləri təkrar-təkrar səsləndirəcəm. Uğursuzluq daha 1 saat yatdığı zaman mən yatağımdan durub bu sözləri təkrarlayacağam. Mən elə indici hərəkətə başlayacağam bazara gəldiyimdə də bu sözləri təkrarlayacam. Uğursuzluq mənnə bağlı düşüncələrin çəkçivirən edənə qədər mən ilk müştərimə yönəlib malımı satacam. Mən ilə indicə hərəkətə keçəcəm. Nə vağ bağlı qapı ilə üzləşsəm, yenə də eyni sözləri təkrarlayacam. Uğursuzluq qapının kandarlarında qorxu və tərəddüd içində vurnuxarkən mən qapını döyüb içəri daxil olacam. Mən ilə indicə hərəkətə keçəcəm nəfsim məni yoldan saxlamağa çalışarkən mən bu sözləri təkrarlayacam və özümü dərhal şeytandan uzaqlaşdıracam. Mən elə indicə hərəkətə keçəcəm. İşimi dayandırıb sabah qaldığım yerdən davam etmək istədikdə yenə bu sözləri dilimə gətirəcəm və dərhal növbəti satışı həyata keçirməyə çalışacam. Mən elə indicə hərəkətə başlayacam. Bazarda satış zamanı mənim dəyərimi müəyyənləşdirən və artıran yalnız əməllərim, hərəkətlərimdir. Mən uğursuzluğun baş çəkməkdən qorxduğu yerlərə üz tutacağam. Uğursuzluq istirahət et etmək üçün özünə yer axtaranda mən işləməyə davam edəcəm. Uğursuzluq sakit dayananda mən danışmağa başlayacağam. Uğursuzluq bir nəfərə xitab etmək üçün böyük planlar qurarkən mən mallarımı ala biləcək 10 müştəriyə səslənib satış edəcəm. Uğursuzluq artıq gecdir deyəndə mən ondan əvvəl çoxdan yekunlaşdırdım deyəcəm. Mən ilə indicə hərəkətə keçəcəm. İndi içərsində olduğum zaman sahib olduğum hər şeydir. Sabah yalnız tənbəllər üçün mövcuddur. Mən tənbəl deyiləm. Sabah pisin yaxşıya çevrildiyi gündür. Mən pis insan deyiləm. Sabah zəyifin güclüyə çevrildiyi gündür. Mən zəyif deyiləm. Sabah uğursuzluğun uğur qazanacağı gündür. Mən uğursuzluq da deyiləm. Məmlələ indici hərəkətə keçəcəm. Aslan acı olanda qrdını doyurur qartal susduğu zaman su içir, hərəkətə keçməsələr heç hər ikisi məhv olub gedər. Mən isə uğur alacam. Mən xoşbəxtliyə, qəlbi rahatlığına susamışam. Hərəkətə keçməsəm uğursuzluq və səfalıət dolu yuxusuz gecələrdə itib batacam. Özümə əmr edəcəm və əmrlərimi tabe olacam. Mən elə indici hərəkətə keçəcəm. Uğur insanı gözləmir. Geciksəm o başqası ilə nişanlanacaq və mən onu, onu əbədiyyən itirəcəm. Zaman ilə indidir, məkan ilə indidir və mən hazır dayanmışam. Elə indicə hərəkətə keçəcəm. 10-cu perqament. Böyük bir fəlakət və sıxıntı zamanı Allahana sığınmayacaq, ona səs deməyəcək nə qədər imanı zəif olan kimsə varmı? Təhlükə, ölüm və ya insanın normal his və qavrayışlarını aşan mürəmməli hadisə ilə üz-üzə gələn şəxslərin Allahın adını necə hayqırdığını görmədinizmi? təhlükə qarşısında aciz qalan bütün canlıları Allah'a çağırmaqa sövq edən bu dərin instinktardan qaynaqlanır. Qarşındakı insanın gözləri önündə əllərinizi cəld hərəkət ettirərsiniz, kifriklərini, kifriklərin qırpacaq. Başqa birinin dizlərinə vursanız, ayaqları yuxarı qalxacaq. Qorxunç hadisə ilə üz-üzə gələn insan özündən aslı olmadan "Allahım" deyə səslenəcək. Təbiyyətin bu ən böyük qəlibəsini anlamaq üçün Həyatını dinə həsr etməyə belə ehtiyac yoxdur. Yer üzündə dolaşan bütün canlılar, o cümlədən insan kömək çağırmağı instinktiv ehtiyac duyur. Bəs biz belə bir instinktə vergeyə sahibik? Ayğırtımız bir növ dua deyilmi? Təbiət qanunlarının işlədiyi bir dünyada quzunun, qatırın, quşun və insanın köməyə çağırma instinktinə sahib olması qəribə deyilmi? Ayğırtını eşidən və cavab verən Hər şeyə qadir ilahi gücün mövcudluğu sizə qeyri-adi təsir bağışlamırmı? Mən bundan belə mən dua edəcəm. Ancaq dualarım mənə doğru yolun göstərilməsi ilə bağlı olacaq. Heç bir zaman dünyəvi nemətlər üçün dua etməyəcəm. Axı mən yemək gətirməsi üçün qulluqçuya səslənm səslənmirəm. Məhmanxana sahiblə məni otaqla təmin etməsi üçün sifariş vermirəm. Heç vaxt Allahdan qızıl, sevgi, sağlamlıq, zəfər, şöhrət, uğur və ya xoşbəxtlik istəməyəcəm. Yalnız mənə doğru yol göstərməsi üçün Tanrıya dua edəcəm. Dualar məşğuldan Tanrı isə məni istədiyim şeylərə çatmaq üçün doğru yola istiqamətləndirəcək. Axtarışında olduğum istiqamətləndirmə ilə bağlı mesaj mənə gəlib çatadıb, lakin çatmıyadı. Ancaq onların hər ikisi də cavabdır. Bir uşaq atasından çörək istəsə və evdə çörəyi olmasa, ata yenə də övladına cavab vermiş sayılmırmı? mənə yol göstərməsi üçün bir satıcı kimi tanrıya bu cür dua edəcəm. ey bütün varlığın yaradıcısı mənə kömək ol. mən bu gün dünyaya çılpaq və tək çıxıram. sənin nəzarətçi əllərin üzərində olmasa uğura və xoşbəxtliyə aparan yoldan uzaq düşərəm. səndən nə qızıl, nə geyim, nə də bacarığıma uyğun fürsətlər istəyirəm. əksinə istəyirəm ki, fürsətlərə uyğun bacarığa sahib olmaq üçün mənə yol göstərəsən. aslana, qartala işləri və pəncələri necə ov edəcəklərini və həyatda qalacaqlarını öyrətdin. Mənə sözlərlə necə ov edəcəyimi, sevgi ilə necə inkişaf edəcəyimi öyrət. Ki insanlar arasında şair, bazarda isə qartal ola biləm. Mənə maneələr və uğursuzluq qarşısında təvazökâr olmaqda yardımçı ol. Ancaq zəfərlə gələcək mükafatı da məndən gizlətmə. Mənə elə vəzifələr ver ki, başqaları onun öhdəsindən gələ bilməmiş olsunlar. Onların uğursuzluğundan uğur toxumları toplamaq üçün mənə yol göstər. Məni ruhumu möhkəmləndirəcək qorxularla qarşılaşdır. Məni şübhələmə güləcək qədər böyük cəsarətlə mükafatlandır. Mənə hədəflərimə çatacaq qədər ömür bəxş et. Hər günümü sonuncu kimi yaşamaqda mənə kömək et. Danışdığım sözləri, qurduğum cümlələri xeyirə yönəlt. Kiməsə şair böhtan atmayım deyə məni qeybətdən uzaqdur. Mənə daim yenidən başlamaq intizamını bəxş et. Orta həddi aşmamaq üçün mənə yol göstər. Mənə fürsətləri görmək qabiliyyəti bəxş et. Gücümü artıran səbrlə mükafatlandır. Məni yaxşı vərdişlərə çimizdir ki, pisliklər yuyulub getsin. Başqalarının zəif tərəflərinə qarşı mərhəmətli olmaq öyrət. Mənə elə dərdlər ver ki, hər şeyin ötəri olduğunu anlayabilim. Bu gün nə qədər şükür etməyə olduğumu görməkdə mənə yardımçı ol mənə qarşı nifrətdə oyat ki bu his mənə yad gəlməsin. Eyni zamanda qəlbimi sevinclə doldurur ki yadları dosta çevirə bilim. Bütün bunların hamısı sənin ideadən daxilindədir. Salxımından asılı qalmış kiçik və tənha üzüm giləsi olduğum halda məni hər kəsdən fərqləyitdin. Deməli mənim üçün düşündüyün ayrıca bir məkan var. Mənə göyn ver, yardımçı ol, mənə doğru yol göstər. Bir toxum kimi sənin tərəfindən seçilib bu dünyada əkildiyim zaman mənimlə bağlı və nə planların vardısa onların gerçəkləşməsinə izin ver. Bu aciz satıcına kömək ol Allahım. Məni doğru bildiyin yola yönəlt. <laughs> Nihayet Hafid öz tənha sarayında özündən sonra perqamentləri vəsiyyət etməli olduğu şəxsi gözləyirdi. Etibar etdiyi katibindən başqa bir kəsi olmayan yaşlı kişi mövsümlərin bir-birinə əvəz etməsini müşahidə etməklə məşğul idi. Qozalığın gətirdiyi halsızlıq ona üstü örtülü bağçasında sakitcə əyləşib istirahət etməkdən başqa heç nəyə imkan vermirdi. O gözləməkdə davam edirdi. Dünyavi zənginliyi bölüşdürüb böyük ticarət imperiyasını ləğv etdikdən sonra tam 3 il gözləməli oldu. Nəhayət, Şərq dəylləşən səhraların birindən cəlimsiz və çolaq bir əcinəbi Şam şəhərinə daxil oldu. O Afidin sarayının önünə çatana qədər Demək olar ki, şəhərin bütün küçələrindən keçmişdi. Nəzakət və ailə canaqlığı ilə seçilən Erasmus, "Ağanla görüşmək istəyirəm" deyə səslənən qapıdakı əcrəbinin qarşısında qətiyyətli, görkəmdə dayandı. Əcrənə bir xarici görkəmindən etibar ediləcək birinə bənzərmirdi. Yırtılmış ayaqqabıları iplə sarılmışdı. Qəhvəyi rəngdə olan ayaqlarının bir neçə yerində həm kəsilmiş, həm də cızılmış yaralar var idi. Onların üzəri dəvəyunundan toxunmuş boş və cırıq parça ilə sarılmışdı saçları uzun və dağınıq, gözləri isə günəş şüalarından qızarmışdı. Bebəkləri sanki oltutub yanacaqdı. Qapı tutacağına bərk-bərk yapışmış Erasmus, e, "Ağamdan istədiyin nədir?" deyə Cənabdan soruşdu. Ya dadam çinindəki çuvalı yerə qoyub yumruq kimi sıxılmış əllərini Erasmusa doğru uzatdı. "Gözəl insan, xahiş edirəm, ağamın üzuruna çıxmaq üçün mənə imkan yarat. Ona bir zərərəm toxunmasın. Sədəqə də istəmirəm." İzin bir sözlərimi ona çatdırım. Əgər söylədikləri söylediklərindən əsəbləşsə, dərhal buranı tərk edəcəm. <coughs> Hələ də tərəddüd çündə olan Erasmus yavaşca qapını araladı və başı ilə ona içəri keçməsi üçün işarə etdi. Daha sonra arxasına baxmadan üzünü döndürüb yavaş-yavaş bağçaya doğru irəlilədi. Çolaq əcinə bilsə onu izləyirdi. Hafid bağçada şirin-şirin mürgüləyəndən, mürgülədiyindən Erasmus ağasının qarşısında tərəddüd çündə dayandı. O onu, onu yatmaq üçün öskürdü. Ancaq Hafid yalnız yerindən qımıldandı. O ikinci dəfə öskürəndə qoca gözlərini açıb Erasmusa baxdı. Ustad, narahat etdiyimə görə məni bağışlayın. Ancaq sizinlə görüşmək istəyən bir nəfər var. Artıq yuxudan ayılan Hafid başını dikəldib baxışlarını Əcəmliyə yönəltdi. Yad adam dinlənməyə başladı. Dünyanın ən böyük satıcısı adlandırılan şəxs sizsiniz. Hafid qarşlarına çatıp başını yellədi. E, mən illər əvvəl bu ünvanı daşıyırdım. Artıq həmin tac mənim qoca başımda deyil. Sənin məndən istədiyin nədir? Balaca bu əcənəbi özündən əmin şəkildə əllərini keçəlləşmiş cinəsinə qoyub hafidin qarşısında dayandı. Zəyif işıq altında gözlərini qırpan əcənəbi danışmağa başladı. Mənim adım Sağoldur. Hazırda Qız Şəhərindən gəlirəm. Tarsus şəhərində dünyaya gelmişəm. İstəmirəm ki, xarici görünüşüm sizdə yanlış təəssürat oyatsın. Mən nə səhra qulduruyam, həm də küçə dilənçisiyəm. Mən həm Tarsus, həm də Roma vətəndaşıyam. Ailəm Yehudi Benyamin nəslindən fariseylərdəndir. Çadır düzəldib satmaqla məşğulam. Bu sənəti böyük ustadım Gemaliyədən öyrənmişəm. Bəzilərinin məzələri pa məni Paul kimi çağırır. Qonaq yorğun olduğundan danışarkən səndəliyirdi. Hələ də tam oyanmayan Hafid üzr istəyərək əcnəbəyə oturması üçün yer göstərirdi. Paul başını yellədi. Anjarev də dayanmaqda davam etdi. Mən sizin yanınıza yol göstərməyiniz və ya hansısa köməkli yetməyiniz üçün gəldim. İzin versəniz öz həyat hekayemi sizə nəql edərəm. Əgər birinin arxasında daylanan Erasmus ciddi ilə başını sallasa da hafi dəzinin görməzliyə vurdu. Gülxosunu bölən əcnəbinə diqqətlə süzən ev sahibi başını yellədi. Ayağa qalxıb uzun uzun səni dinləyəcək qədər cavan deyiləm. Ayaqlarım uç tərəfində bir yerdə əyiləş ki Həm səni rahat görə bilim, həm də eşidim. <coughs> Paul çuvalını kənara qoyub sakitcə onu gözləyən qocanın yanında dizini qatlayıb oturdu və başına gələnləri nəql etməyə başladı. Dörd il əvvəl uzun illərdir öyrəndiyim biliklər qalbımı kör etmişdi. Həqiqəti görməz olmuşdum. Kudüstə daşqalaq edilən Stefan, Stefan adında bir müqəddəs şəxsin ölümünə rəsmi şahidlik etdi o tanrımıza həqaret etdiyi üçün Ali Yəhudi Məclisi tərəfindən ölüm cəzasına məhkum edilmişdi. Hafid eşitdiklərindən təəccüblənərək onun sözünü kəsdilər. E, başa düşə bilmədim. Bu hadisənin mənnə nə əlaqəsi var? Paul qocanı sakitləşdirmək istəyirmiş ki, məllərlərni qaldır. Mən hər şeyi indi izah edəcəm. Stefan daşqallıq edilməsindən 1 il öncəyə qədər romalılar tərəfindən dövlətə qarşı çıxdığı üçün çarməxa çəkilən İsanın davamçısı idi. Stefanin günahı onda idi ki, o İsanı Yahudi peyğəmbərlərin gələcəyini qabaqçadan müjdələdiyi Məsih hesab edir və bu barədə ısrarla təbliğat aparırdı. O həmçinin Yahudi məbədini Allahın oğlunu çarmıxa çəkməyəcək üçün Roma ilə gizləmək daşlıqda suçlayırdı. Hakimiyyət sahiblərinin qarşı irəli sürülən bu cür ittihamın cəzası isə yalnız ölüm ola bilərdi sizə də biraz öncə söylədiyim kimi mən də həmin cəzanın icra olunmasında iştirakçı oldum. Bundan əlavə fanatin və gənclik çılğınlığı məni daha böyük günahlar işləməyə sövq etdi. Məbədin baş kəhini tərəfindən mən, mənə buraya Şama gəlmək və isə taraftarlarını bir-bir tapıb zəncirleyərək ölkəyə gətirmək tapşırıldı. Onların hamısı cəzalandırılmalı idi. Dədiyim ki, onların hamısı dörd il əvvəl baş verdi. Erasmus Hafidin üzünə baxanda çox qorxdu. Çünki Sadik Qatib qocanın üzünündə uzun illərdir görmədiyi qəlbə ifadənin şahid olmuşdu. Paul sözlərinə yenidən davam edənə qədər ancaq bağçadakı fontandan axan suyun şırıltısı eşidilirdi, eşidilirdi. Hər üçü sükut içində donub qalmışdılar. Mən qəlbimdəki cəlladlıq duyğusu ilə şama yaxınlaşarkən birdən göy üzündə qəribə parıltı işıq peydah oldu. Mənə kiminsə zərbə endirdiyini xatırlamıram, ancaq özümə gələndə yerdə uzanmış vəziyyətdə idim. Gözlərim tutulsa da qulağım eşidirdi. Bu vaxt kimsə mənə səslenib, "Sual, sual, məni niyə təqib edirsən?" deyə sual etdi. Mən, "Sən kimsən?" deyə soruşduqda səs cavab verdi. "Mən sənin təqib etdiyini sayam." Ayağa qalxıb şəhərə daxil oldu. Sənə nə etməli olduğunu söyləyəcəkdi ayağa qalxdım, yol yoldaşlarımın köməyi ilə şamə daxil oldum. Mən orada çarmıxa çəkilən İsanın davamçılarından birinin evində qalsam da 3 günə yemək yeyənə də su içə bildim. Daha sonra Ananiya sadlı bir biri mənə bar çəkdi. O hansısa ilahi qüvvənin onu mənim yanıma göndərdiyini dedi. Daha sonra əllərini gözümün üzərinə qoydu və mən yenidən görməyə başladım. Üstahımda geri qayıtdı, yemək yeyib su içdim. Gözümə işıq dizmə təqət gəldi. Hafid oturduğu yerdən önə əyilib, "Sonra nə baş verdi?" deyə soruşdu. Məni sinagoga apardılar. Orda olmağım İsa tərəfdarlarının qəlbinə qorxu salmışdı, çünki onları təqib etmək üçün gəldiyimi bilirdilər. Bundan belə sinagogda etdiyim çıxış onların zehnini qarışdırırdı. Çünki çarmıxa çəkilən şəxsin İsa peyğəmbər olduğunu söyləmişdim. Danışdıqlarım onları şübhələndirmişdi. Saxtakarlıq etdiyimi düşünürdülər. Avqustda icra olunan ölüm hökmünü mən icra etdirmişdim mən onlara qəlbimdə baş verən dəyişikliyə inandıra bilmədim. Onların çoxu mənim öldürülməyimi istəyirdi. Məcbur qalıb divarların üzərindən aşıb geri Qüssə qaçdım. Şamda baş verənlər Qüssədə də təkrarlandı. Şamdakı sinagoqda etdiyim çıxış haqqında hər kəs eşitsə də İsa tərəfdarlarından heç kim yanıma yaxınlaşmaq istəmirdi. İsanın peyğəmbər olması barədə çıxışlarımı davam etdirsəm də heç bir xeyir olmadı çıxış etdiyim hər yerdə həqaretlə qarşılandım. Nəhayət bir gün məbədin həyətində qurban edilmək üçün satılan göyərçin və qoyunlara baxarkən həmin naməlum -na səsi eşitdim. Erasmus müsahibədin reaksiyasını gözləmədən bu dəfə o səs sənə nə dedi deyə soruşdu. Hafid köhnə dostuna baxıb güldü və Paola davam etməsi üçün başıyla işarə etdi. Səs mənə dedi ki, müqəddəs kalamı 4 ildir ki sahib olmağına baxmayaraq çox az insan aydınlığına qovuşdura bildin. Hətta Tanrının sözləri belə insanlara düzgün çatdırılmalı, qaydasında satılmalıdır. Əks halda dilliyən olmayacaq. Bəs mən müqəddəs mətnləri insanlara anladığı şəkildə səsləndirmirdimmi? Səs mənə təkrar cavab verdi. Sən sirke ilə yalnız bir neçə milçək tuta bilərsən. Geri şama qeyd. Dünyanın ən böyük satıcısı unvanını qazanmış şəxs axtarıb tap. Əgər mən imkanımı bütün dünyaya açmaq istəyirsənsə, ondan sənə yol göstərməsinə xahiş et. Hafid bu cümləni eşidək Erasmuso baxdı və yaşlı katib ağanın zəhnindən keçən sualı anlamışdı. Bu anjurlar be, onların uzun illərdir gözlədikləri seçilmiş şəxsidimi? Böyük satıcı önəyilib əlinə Paulun çinlərinə qoydu və mənə bu isa haqqında danışdı, həyədləndi. Paulun səsi sanki canlandı güc və dolğunluq qazandı. O İsa və onun həyatı haqqında danışmağa başladı. Onların hər ikisi dinləyərkən Paul uzun uzadı Yahudilərin Məsih gözləntisindən danışdı. Hansı ki, yeni peyğəmbər onları müstəqil sülh və xoşbəxtlik krallığı ətrafında birləşdirməli idi. O İsanın möcüzələrindən, onun kütlə qarşısında çıxışlarından, ölüləri diriltməsindən pul tacirlərinin qarşı münasibətindən, çarmığa çəkilməsindən, dəflonulmasından və yenidən dirilməsindən danışdı. Nəhayət, danışdıqlarını əlavə canlılıq qazandırmaq üçün əlini yanında gəzdirdiyi çovaloğu uzatdı. O içərisindən qırmızı rəngli paltar çıxarıb Afidin qucağına qoydu. Cənab, əlinizdə tutduğunuz bu geyim İsa'nın sahib olduğu yeganə dünya malı olub. O bu əbadan savayı sahib <laughs> olduqlarının hamısına, hətta həyatını belə bu dünyaya bəxş edib getdi. Hətta Romalı əsgərlər çarmıxın altında bu əbaya kimin sahibi olacağı barədə zər də atmışdılar. Sonuncu dəfə Qudsda olan olanda apardığım gərgin axtarış vəziyyətlərdən sonra bu əbaya sahib ola bildim. Eşitdiklərindən Hafidin rəngi dəyişdi. Üzərində qan ləkələri olan əbayanı çevirdikdə əlləri titreməyə başladı. Ağasının vəziyyətindən narahat olan Erasmus ona doğru yaxınlaşdı. Hafid Əbanın içərisində toxunmuş kiçik ulduz rəsmini tapana qədər onu çevirməyə davam etdi. Ulduz Tolanın markası idi. O tikdiyə balara öz nişanəsini qoyurdu. Tolanın tikdiyə baları da satan patrosta geyimlərinə öz markasını əlavə etmişdi. O ulduzun yanında kvadrat içərisində dairə toxudurulmuşdu. Əbada ki nişanələri görən Hafid Paul və Erasmusun baxışları altında onu yuxarı qaldırıb zərfdəcə yanaqlarına sürtdü. Hafid başını yellədi. Baş verəndən iran olmaz idi. Böyük ticarət illərində Tola tərəfindən toxunmuş patrosun isə Şattsa çıxardığı minlərlə belə əbə var idi. Əlbisəni hələ də qucağına sıxıb saxlayan Hafid boğuk səslə mən İsanın doğuşu haqqında bildiklərini danışdı. Idi. Paul danışmağa başladı. O özü ilə bu dünyadan çox az şey aparırdı. Dünyaya isə daha az şeylə gəlmişdi. Obetleymdə bir mağarada hökmdar Avqustun əhalini siahiyə aldığı zamanda dünyaya göz açmışdı. Hafidin gülüşü həm Paula, həm də Erasmusa uşaq təsiri bağışladı. Onlar Hafidə təəccüblə baxırdılar, çünki onun qırıqmış yanaqlarında həm də yaş süzülürdü. Hafid yanağındakı yaşı əlləri ilə silib soruşdu. Uşağın doğulduğu yerdə bu günə qədər insanlığın görmədiyi parlaq ulduz var idimi? Paulun ağzı açıq qaldı, danışa bilmədi, heç dinləməyə ehtiyacı da yox idi. Hafidərlərini qaldırıb Paulu qucaqladı. Onların hər ikisi iki göz yaşlarına boğuldu. Nəhayət Hafid ayğa qalxıb Erasmusa tərəf döndü. Sadiq dostum, qülləyə qalx və sandıqçana gətir. Biz nəhayət satıcımızı tapdıq.